Anan Marina 1995. yıl təvəllüdlü. Sonra həyatı dəyişilir. Birinci hissə bu qədərdi. O həyatının dəyişilmə hissəsi, ikinci hissəni sənə söyləyəcəm. Ruslanla da danışacağım. Ama önce demek istedim ki, Lana çok təəssüf edirəm ki, ananız 2005. ildə dünyasını dəyişibdir. İzləyin. Orada sənədlərdə səhv var. Çünki 66 yazılıb orada gördüyün kimi. Başqa sənədlərdə 1945-ci il yazılıb. Əslində isə gördüyün kimidir. Anam bir prokurorla evlənir. Sənə atdıqdan sonra. Prokuror işləyən bir şəxslə ailə qurur. Lana, səndən sonra. Sənə qədər həyatında hər şey dibdə idi. Sonra hər şey dəyişilir həyatında. Və həftədə iki dəfə ananın qəbri üstünə gələn həmən prokuror olur. Hər həftə iki dəfə ananın məzarı üstünə gəlib, bəlkə o qız gəlib də anasını tapıbdı deyir. Çünki Marina ölərkən ona vəsiyyət etmişdir. Həmən prokuror da ona görə sən axtarırmış ki, o vəsiyyəti və o kişi də bilməz ki, bir gün sən axtaranda bu sirr açılacaq. Niyə? Çünki o həmən qəbirsanlıqda nəzarətçiyə tapşırır ki, siz o qızı bu qəbrin üstündə görən kimi mənə zəng edin. Yəni, anan sənin haqqında ona bütün məlumatları vermişdi. Yəni, anan həyatının o dibdə olduğu vaxtı sənə atsa da, heç vaxt unutmuyordu. Axtarıb. Amma övladlığa verildiyin üçün tapılmamısan. Və anan ömrünün son gününə qədər bir gün gəlib onu axtaracaqsın deyə gözləyib. Son nəfəsində də həyat yoldaşın həmən prokuror səninlə bağlı deyəcəklərini deyib gözlərinə əbədi yumur.
Ben bilirim. Sen bugün onunla yüz yüze gelme istiyor. Ne kadar sana yakışı baksalar da, o kadın, ben o senin ögey ananı da algışlayıram. O mühteşem bir kadındır. Seni evlatlığa götüren o kadının karşısında baş eğirəm. Senin kimi terbiyeli, ağıllı, güzel bir, sevgi dolu bir kız yetiştiribdi. Ama bütün bunlar olsa da etiraf et ki, sen ananı gözlüyordun. Конечно, очень, evet. К сожалению. Benim için çok maraqlıdır ki, Lana onunla ilk an, ben görüşəndə ilk bu sözü deyəcəyim. O söz neydi? Sen onu görürsen ona diyecektim. Ну, я хотела знать, почему. Почему мне нужен был ответ? Ne için? Bütün uşaqların, atılan bütün uşaqların bir sualı var. Ne için? Ne için attınız? Təəssüf edirəm, bu sualı verə bilmədin, amma qardaşın Ruslan. Görmək istərdiniz? Безусловно. Но это лучший подарок будет. Ve birçok sirlər. İcazə verirsən, onu sabah deyim sənə. Çünki vaxt. Я не знаю, не успею, наверное. Sabah qaldığımız yerdən davam edəcək. Çünki çox təəssüf edirəm ki, vaxtım, Melişin vaxtı bitir. Sabah qaldığımız yerdən devam edəcəyik.